Bir tək valideyn hüquqlarıdır ki, valideyn uşağın yetkinlik yaşına çatmayana qədər onun adından bütün hüquqlarını həyata keçirmək səlahiyyəti var. Onun adından qərar qəbul etmək səlahiyyəti var. Onun adından sərəncam vermək hüququ var. Onun adından lazım olan sənədlərə imza atmaq hüququ var. Bu çox önəmli hüquqdur. Çünki biz uşağın gələcəkdəki yarana biləcək hüquqlarının müqəddəratını həll edirik. Vəkillərə ən çox sual verilən sahələrdən biri ailə mübahisələridir, ailə qanunvericiliyidir. Valideyn övladından imtina edə bilərmi? Hansı hallarda valideynlik hüquqları məhdudlaşdırıla bilər? Və ya atanın, ananın övladı ilə ünsiyyəti nə zaman məhdudlaşdırıla bilər? Bugün bu suallara cavab verməyə çalışacağıq. Qonağımız Vəkillər Kollegiyasının üzvü Könül İskəndərlidir. Könül xanım, xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm ki, dəvət etmisiniz. Könül xanım, valideynlik hüquqları hansı hallarda məhdudlaşdırıla bilər? İlk olaraq mən belə bir məqama toxunmaq istirdim ki, valideynlik hüquqları kimlərə münasibətdə, uşaqlara münasibətdə təbii ki, məhdudlaşdıra bilər. Uşaq bildiyimiz kimi Ailə Məcəlləsi uşağı belə bir anlayış verir ki, yetkinlik yaşına çatmayan, tam fəaliyyət qəbaliyyəti əldə etməyən uşaq hesab olunur. Uşaq dövlətin xüsusi himayəsindədir və bu hüquqlar onların valideynlər tərəfindən uşaqlara olan hüquqlarının sui-istifadəsinə qəti şəkildə qadağan olunur və qəti şəkildə icazə verilmir və bunlar həqiqətən də nəzarətdə olan məhkəmələr tərəfindən çox ciddi və həssas baxılan işlər siyahısındadır. Valideynlər hüququndan məhdudlaşdırılma və məhrum etmə kimi anlayışlar var. Ümumiyyətlə, valideynlərin belə bir hüquqları var. Uşaqları ilə deməli, ünsiyyətdə olmaq hüququ, onların səhhəti ilə, təhsili ilə maraqlanmaq hüququ. Bilirsiniz, uşağın valideynləri qanunda ata və ana hesab olunur. Ata-ananın o hüququ və vəzifələri var ki, hansılar ki, bir mənalı şərtləndirilibdir. Məsəl üçün, atanın uşağa münasibətdə hüququ var, ananın uşağa münasibətdə hüququ var. Hər iki valideyn hüquqları bərabərdir və vəzifələri eləcə də bərabərdir. Bir tərəf, digər tərəf nikah pozulduqdan sonra bir çox hallarda nəyi səhvsə alır? Uşaq ananın himayəsinə verirsə, ana hesab edir ki, bütün hüquqlar onun üzərindədir və ataya münasibətdə olan hüquqlardan belə deyək, sui-istifadə edə bilər və yaxud onları kəsib kənara ata bilər. Ata hesab edir ki, uşaq anadadırsa, deməli, onun vəzifələrini icra etməməlidir. Bir halda ki, ananın himayəsindədirsə, bunun hər hansı bir cəhətdə məhdudlaşdıra bilər. Elə deyil. Bir tək valideyn hüquqlarıdır ki, onlar kəskin olaraq, şərt olaraq göstərilir. Bir tək valideyn hüquqlarıdır ki, valideyn uşağın yetkinlik yaşına çatmayana qədər onun adından bütün hüquqlarını həyata keçirmək səlahiyyəti var. Onun adından qərar qəbul etmək səlahiyyəti var. Onun adından sərəncam vermək hüququ var. Onun adından lazım olan sənədlərə imza atmaq hüququ var. Bu çox önəmli hüquqdur. Çünki biz uşağın gələcəkdəki yarana biləcək hüquqlarının müqəddəratını həll edirik. Valideynin bundan məhrum olması üçün bir sıra şərtlər var. Onlardan biri əsas odur ki, valideynlər öz hüquqlarını, öz vəzifələrindən sui-istifadə etdikdə, valideynlər qəsdən aliment ödəmədikdə, valideyn uşağı doğum ata və ana hər hansı biri uşağı doğum evindən götürmədikdə və yaxud sosial xidmətlər müəssisəsindən götürmədikdə, valideynlərdən biri alkoqolizmdən, narkomaniyadan xəstə olduqda, daha sonra valideynlərdən biri digər valideynə qarşı, ataya, anaya qarşı ağır xəsarət yetirməklə cinayət hadisəsi törətməkdir. Bu hallar məcəllədə birbaşa şərtləndirilir. Ki, deməli, bu halların olması artıq Ailə Məcəlləsində məhrum edilməsini, valideyn hüququnun məhrum edilməsini gətirib çıxara bilər. Amma bizim Azərbaycan Respublikasında məhkəmələrində və ümumiyyətlə uşağın dediyim kimi xüsusi nəzarətdə olduğuna görə uşağın gələcəkdə valideynin bugün verəcəyi qərar, gələcəkdə onun mənafesinə zidd olmaması üçün bugün məhkəmələr bəzən o şərtlər olduğu halda belə deyək, ananın ataya qarşı iddia qaldırıb valideyn hüququnu məhrum etmək istədiyi halda, tutaq ki, aliment ödəmədikdə, bu hallarda ən çox bugün rastlaşılan məqamlar odur ki, ana hesab edir ki, 2 ildə aliment ödəmir, mən bununla bitirəm, yekunlaşıram və atanın hüququnu məhrum edirəm. Təəssüf edirəm ki, bəzən bunlardan, bax, elə bu hüquqdan istifadə etmək qarşı tərəfin belə deyək, sui-istifadəsinə çevrilir. Çünki uşağa münasibətdə qərar vermiş oluruq. Uşağa münasibətdə biz bugün qərar veririk ki, uşaq gələcəkdə atasını tanımasın. Uşaq gələcəkdə
mənsubiyyətini, yəni kimin atasının, anasının olmasını bilməsin. Onun o hüququndan, o sevgisindən vaxtı ikən hansısa nikahın pozulması səbəblərindən məhrum edilməsi ilə bağlı gələcəkdə də bu hüququndan məhrum olunsun. Zaten nikah pozulanda ailədəki uşaq ən çox zərər çəkən tərəf olur. Onların zaten birgə mehriban ailədə böyüməsi hüququ məhdudlaşdırılır. Onların birgə atanın, ananın sevgisi ortamında böyüməsi məhdudlaşdırılır. Hətta məhrum edilir o hüququndan. Onların ata ilə ana ilə eyni zamanda vaxt keçirmələrinin, belə xoşbəxt ailə içərisində böyüməsini zaten məhdudlaşdırırlar valideynlər. Ki bu da bundan sonraki yaranmış hüquqlarını məhdudlaşdırması artıq biraz övladlarına qarşı deyil də valideynlərin özlərinə qarşı yaranmış eqoları ucbatından yaranmış mübahisələr olduqda məhkəmələr buna başqa cür qiymət verirlər. Mən hesab edirəm ki, haqlıdır. Çünki biz bu günləri hər hansı bir valideyn hüququnu məhrum ediriksə və yaxud məhdudlaşdırırıqsa, biz valideyn həqiqətən də uşağın mənafesi nəzərə alınmalıdır. Bütün qanunvericiliklərdə, uşaq haqqında konvensiya deyir ki, bütün hallarda uşağın mənafesi nəzərə alınmalıdır. Uşağın gələcəkdə seçim hüququnun olması, valideynin tanınması hüququnun bunu bugünkü qərarla məhdudlaşdırıb məhrum edə bilmərik və ya məhrum edə bilmərik. Baxın, mənim icraatımda belə bir кейs olub. Uşaq deməli ata-ana ailə olurlar. Ana 7 aylıq bətnində uşağa hamilə olur və mübahisələri baş verir. Ata ananın boğazını kəsir, daha sonra bir bıçaqla ananın qarnına bıçaq xəsarəti yetirir. Bu artıq qəsdən sağlamlığa zərər yetirmədir, ağır zərər yetirmədir və belə deyək, qəsdən cinayətin törədilməsidir ki, və daha şəxsə qarşı törədilirsə, xüsusilə ağır cinayətin tərkibini yaradır və şəxsə qəsdən sağlamlığa ağır zərərin yetirməsi ilə bağlı 2 və daha çox şəxsə, çünki hamilə olur, artıq 7 aylıq uşaq bətni olur, cinayət işi başlayırlar. Həmin cinayət işi üzrə şəxsin deməli ittiham olunur, 18 il azadlıqdan məhrum etmə cəzasına məhkum olunur və illər keçdikdən sonra artıq uşaq doğulduqdan sonra ana digər şəxslə ailə həyatı qurur. Uşaq doğulduğu gündən anasını deməli ikinci həyat yoldaşını ata olaraq tanıyır. Çox sevgi dolu ailədə böyüyür. Yəni atası həmin şəxsi qəbul edir. Artıq 6 yaşında uşaq olduqda məktəbə getdikdə ana digər bacısı, qardaşı da olur təbii ki, onun artıq ikinci anasının həyat yoldaşının. Bir ortamda böyüsünlər deyə ana artıq məhkəmə müraciət edir ki, atalıqdan məhrum olunsun və daha sonra bu şəxs onu övladlığa götürsün. Birinci instansiya məhkəməsi bizim iddiamızı təmin etmədi. Ata məhkum olunmuş şəxs cəza çəkmə müəssisəsindən vəkilini və ərizəsini göndərdi ki, mən etiraz edirəm, məhrum edilmək istəmirəm. Bəli, törətdiyim cinayət ağır, xüsusilə ağır cinayət idi. Mən çox peşmanam, burada islah olunmuşam, gələcəkdə övladımı tanıyıb, buradan çıxdıqdan sonra, atanın səhv etmirəmsə, çıxmasına 10 il qalmışdı. Mən buradan çıxdıqdan sonra uşağımla ünsiyyətimi bərpa etmək istəyirəm, övladımla vaxt keçirmək istəyirəm, mən onun hüququmu məhrum etməsini kəsinliklə etiraz edirəm. Birinci instansiya məhkəməsi buna münasibətdə deməli komissiya bizə rəy verdi. Azyaşlıların, deməli ilk yaşına çatmayan uşaqların hüquqlarını müdafiə edən komissiya tərəfindən rəy verildi ki, məqsədə müvafiqdir. Deməli, çünki qanunvericilik birbaşa götürür. Komissiyanın ümumiyyətlə mövqeyi belə olur ki, qanunda ailə məcəlləsində səciyyələndirilən hallar öz əksini tapırsa, deməli artıq məhrum etmə və məhdudlaşdırmanın belə deyək, halları vardır, əsası vardır. Komissiya rəy verdi ki, məqsədə müvafiqdir. Buna baxmayaraq hakim bu işi iddianı təmin etmədi, rədd etdi. Biz buna təbii ki, öz mövqeyimizdə apellyasiya şikayəti verdik. Çox təəssüf apellyasiya məhkəməsi bunu qüvvədə saxladı. Daha sonra kassasiya şikayəti verdik və kassasiya şikayətində də kassasiya şikayətimiz təmin olmadı, qətnamə qüvvədə qaldı. Və məhkəmələrin gəldiyi mövqe hər qətnamədə eynən uşağa münasibətlə səciyyələndirilmişdi ki, uşağın mənafesi bugün ana uşağının müqəddəratını həll edir. Ata sağ olduğu halda, atanın belə deyək, uşaqla ünsiyyətin olduğu, istədiyi olduğu halda o hüququ ana bu cür məhrum edə bilməz. Baxmayaraq ki, məhz o bənd ailə məcəlləsində onun öz əksini tapır. Amma uşağın mənafesi nəzərə alındı. Bugünkü gün ananın uşağa verəcəyi, uşağın həyatı üçün, gələcəyi üçün verəcək qərarın düzgün olub-olmamasının qarşısının alınması üçün qərar verildi. Baxmayaraq ki, uşaq atası olaraq digər şəxsi tanıyır və çox da xoşbəxtdir. Amma uşağın öz atasını, bioloji atasını tanımaq uşağın hüququ olduğuna görə məhkəmələr bu hüququ o uşaqla məhrum etmədilər. Onda belə çıxır ki, orada olan əsaslar sadəcə məhdudlaşdırıla bilər kimi qeyd olundu. Yəni məhdudlaşdırılmalıdır. Bəli, zaten orada yazılır ki, məhdudlaşdırıla bilər.
Bilər dedikdə qanunvericilik bizə bir addım icazə kimi, hüquq kimi verir. Bəli. Artıq çünki qətnamə necə olur? Əsaslı və qanuni olmalıdır. Qətnamə eyni zamanda həm məhkəmənin çıxardığı qətnamə, həm qərarlara, həm qanunlara, üzr istəyirəm, həm də daxili inama, eyni zamanda məhkəmənin çəkişmə prinsipində aparılmış izahatlara uyğun olmalıdır. Və bu günləri budur. Reallıq bundan ibarət. Dəfələrlə icraatımda aliment ödəməməyinə görə uşaq ata hüququndan məhrum etmə olubdur. Valideyn hüququndan məhrum etmə. İddia təmin olunmayıb. 2 il, 3 il belə olmayıb. Hətta mənim icraatımda biri var idi ki, ata cəza çəkmə müəssisəsindən çıxmışdı, gəldi, dedi ki, mən istəmirəm. Çünki kifayət qədər çox məbləğ yığılmışdı. Mən razıyam. Etiraz etmirəm atalığın hüququndan məhrum olunmasına. Uşağın 14 yaşı var idi. Uşaq da dedi ki, mən atamın etiraz eləmirəm. Baxmayaraq ki, komple ana, ata, iddiaçı, cavabdır, eyni zamanda maraqlarına toxunan uşaq belə bu fikri yönləndirsə belə, məhkəmə belə bir nəticəyə gəldi ki, ana aliment öz həyatını davam etdirmək üçün atadan canını qurtarmaq istəyir. Ata yığılmış aliment borcundan canını qurtarmaq üçün belə deyək, iddianı qəbul etmiş olur. Övlad da ümumiyyətlə ananın sözünü deyir. Qətnamədə bu cürdə yazılmışdı. Ona görə də mən bundan apellyasiya şikayəti verdim. Apellyasiya qüvvədə saxladı. Daha doğrusu dalınca getmədim artıq. Burada yekunlaşdı. Amma yəni dediyim kimi elə bir hallar olur ki, onlar uşağın mənafiyəsinə münasibətdə olur. Məhrum etmədə bir atanın hüququnu məhrum edirik. Amma atanın vəzifəsi qalır. Onu deyəcəydim elə ki, aliment öhdəliyi qalır. Bəli, atanın vəzifəsi qalır. Qanun deyir ki, hüququn mən çox hifzlənirəm. Bu gün hüququn vəzifə ilə bağlılığını, bir-birinə bağlılığını hesab edən valideynlər var. Ata gəlir deyir ki, mən alimenti ödəyirəmsə, uşağı mütləq görməliyəm. Hesab edirlər ki, bu gün aliment ödənilirsə, uşaqla ünsiyyət hüququmuz mütləq olmalıdır. Hüququn vəzifəyə bağlılığı və yaxud hüququnuzdan istifadə etmirsinizsə, vəzifənizi icra etməmək kimi belə bir anlayış yoxdur. Vəzifəmi icra etmirəmsə, hüququmu icra etməyərək deyək bir anlayış yoxdur. Və yaxud hər ikisindən eyni mən istifadə edirəmsə, bundan da istifadə etməyəm deyə bir anlayış yoxdur. Biz uşaqdan danışırıq. Biz uşağın gələcəyindən danışırıq. Biz uşağın mənafiyəsindən danışırıq. Hər bir ata aliment ödəyəndə ilk növbədə düşünür ki, bu pulu həyat yoldaşına verir. Heç bir halda düşünmür ki, birgə ailədə olduğumuz halda belə, birgə yaşadığımız, birgə təsərrüfat apardığımız hallarda belə mən bu xərcləri zaten çəkirəm. Bu xərcin 5 manat övladıma getmiş olsun, bugün 15 manat övladıma getmiş olsun, təsiri yoxdur. Bəs düşünmürükmü ki, bir valideynin sevgisindən yaşayan, digər valideynin sevgisindən mütəmadi istifadə edə bilməyən, ara sıra görən, ara sıra sevgi alan, ara sıra şəfqət alan, diqqət alan övlad da var. Birimiz üstümüzü yorğanımıza çəkib yatırıq. Bəs düşünmürükmü ki, orada balaca bir ürək var, atanı istəyə bilər. Ürək var, ananı istəyə bilər. Ürək var ki, ata ilə ananın birlikdə onun başına sığal çəkib, gecən xeyrə qalsın, sabahın xeyir balam demək istəyəcək bir sevgiyə möhtac olan bir insan var. Xeyr, çox təəssüf edirəm, çox azdır. Həqiqətən də bugün Respublikada bu cür düşüncəyə malik olan, mən təhsil baxımından, savad baxımından demirəm, ən azı düşüncəyə malik olan cəmiyyətimizdə şəxslər çox azdır. Gülxan, valideynlik hüquqlarından məhrum ediləndə şəxs ümumiyyətlə bu hansı hüquqi nəticələr yaradır onun üçün? O hansı hüquqlardan məhrum olur? O artıq nələr edə bilmir və hansı öhdəlikləri hələ də qalır onda? Mən sizə deyim. Deməli, valideyn hüququ məhrum etdikdə uşağa qarşı bütün hüquqlarına məhrum olmuş olur. Uşaqla ünsiyyət, uşaqla görüşmək, səhhətinə maraqlanmaq, bütün o hüququnu məhrum edir. Amma vəzifəsi olaraq ki, atanın vəzifəsi var, başlıca vəzifəsi aliment ödəməsi, başlıca vəzifələrindən biridir. O hüquq, o vəzifə ondan ixtisara salınmır və istənilən digər vəzifələrini icra etmək məcburiyyətindədir. Ancaq uşaq övladlığa götürüldükdən sonra atanın aliment ödəməsi hissəsi məsələsi dayandırıla bilər. Çünki artıq digər ailədə, digər atasının asılı olduğu halda. O halda. Amma o hallar da mövcud olduğu hallarda yenə də baxılır və nəzərə alınır. O şərt deyil ki, övladlığa götürüldü, mütləq aliment dayandırılmalıdır və yaxud şərt deyil ki, ata məhrum olundu, məhrum edildisə, aliment ödəməyə bilər. Belə bir anlayış yoxdur. O vəzifəsini dediyim kimi, hüququndan məhrum etmək, vəzifəsindən məhrum etmək demək deyil. Bəs hansı hallarda valideynlik hüquqları məhdudlaşdırılır? Yəni biz məhrum etmədən danışdıq. Bəli, biz valideynlik məhrum etmə valideynlik hüququnun məhdudlaşdırılması üzrə isə məhrum etmənin alternativ bir variantıdır. Əgər bu günləri birbaşa hüququnu kəsib tullamaq, atmaq istəmiriksə, valideyn hüququnun birbaşa yox etmək istəmiriksə, o zaman biz bir mənalı olaraq məhdudlaşdırma verə bilirik. Məhdudlaşdırmada da xüsusi bir məqam var. Orada deməli uşağa yaranmış təhlükənin qarşısını almaq məqsədi daşıyır. Məsəl üçün, ata valideyn, hər hansı bir valideyn xəstədirsə,
psixi pozuntusu varsa və uşaqla birlikdə yaşaması, bir ortamda olması ona təhlükə yaradarsa, o zaman hüquq məhdudlaşdırılır. Deyim ki, bunlar nikahda olan valideynlərə də münasibətdə ola bilər. Şərt deyil ki, nikah pozulsun. Və bu zaman və yaxud hər hansı bir yoluxucu xəstəliyi varsa, ağır xəstəliyi varsa, uşağa təhlükə. Dediyim kimi, burada ancaq uşağa dair yaranmış təhlükənin qarşısını almaqdır, ön yargılamaqdır. Və 6 ay müddətində bu təhlükə aradan qaldırılmazsa, o zaman valideynlərdən biri və yaxud yaxın qohumları, nənə, baba və yaxud da ki, yetkin yaşına çatmayan uşaqların hüquqlarını müdafiə edən komissiyanın, məktəb təhsil müəssisəsinin direktor tərəfindən, müəllim tərəfindən o hüquqların məhrum edilməsi ilə bağlı da iddia müraciət oluna bilər. Məhdudlaşdırma bu şəxslərin hər bir tərəfindən verilə bilər. Şəxs bir valideynə münasibətdə deyil. Baxın, məhrum etmə bir valideynə münasibətdədir. Bir valideyn digər valideyn hüququnu məhrum edə bilər. Amma məhdudlaşdırma digər qohumluq münasibətində olan şəxslərə, yaxın qohumlara, qanuna müəyyən edilmiş siyahı var, yaxın qohumların siyahısı müəllimə, məktəb direktoruna və komissiyaya müəyyən edilir. Amma heç bir halda bir əsas sualınızdan bayaq onu toxundunuz, heç bir halda valideyn öz hüququnu məhrum edə bilməz. Bəzən gəlib deyirlər ki, mən uşağımı belə deyək də atalıq hüququna məhrum etmək istəyirəm. Mümkün deyil. Biz özümüzə qarşı iddia qaldıra bilmirik. Biz iddia qaldırmaq üçün mübahisə olmalıdır. Mübahisə cavab verən şəxs olmalıdır. Ya bu cavabdeh olacaq, ya bu ərizəçiyə maraqlı şəxs olacaq. Və bu hallarda iddianın məhkəmədə baxılması mümkünlüyü yarana bilər. Onda yəni övladımdan imtina edirəm. Belə anlayış yoxdur. Bəli, yoxdur. Ki mən gəlim, bəzən olur, ən çox yaşlı nəsildə olur, bəzən bu yaxın dünən məsəl üçün bizə bir vətəndaş müraciət etdi ki, qızım 2 dəfə ailəsindən boşanıb, dəfələrlə bizə işgəncə verir, qocayıq, atası, anası, mən qocayam. Bəs mən necə eləyim onu övladlıqdan çıxardım? Belə anlayış yoxdur. Dediyimiz kimi uşaq mən bayaq öncə ona yaxın vurğuladım ki, uşaq 18 yaşına qədər uşaqdır. Və bizim bu hüquqlarımız 18 yaşına qədər bir mənalı, vəzifələrimiz bir mənalı da 18 yaşına qədər. 18 yaşından sonra o vəzifələrimizi icra edib etməməsi uşağa münasibətdir. Uşaq istəyər, artıq uşaq statusundan çıxır, artıq yetkinlik yaşına çatmış şəxs olur və öz həyatının müqəddəratını özü həll edir. Və orada atanın o vəzifəsinin artıq o hissədən sonra xitam olunmuş olur. Və atanın eyni zamanda valideyn o hüquqları başqa bir hallarda xitam olmuş olur. Hüquq və vəzifələri hansı, əgər uşaq yetkinlik yaşına çatır, bir hal, uşaq belə deyək, ailə qurursa, artıq deməli emansipasiya olunur və uşağın işləyirsə və 17 yaşına münasibətdə göstərilir. Və bu hallarda deməli uşaq müəllif hüquqları filan əldə edirsə, bu hallarda artıq yetkinlik yaşı statusunu almış olur. Yəni artıq belə deyək, yetkin şəxs kimi olur. Baxmayaraq ki, 17 yaşında baş verə bilər. Və orada atanın artıq hüquqları xitam olunur, vəzifələri xitam olunur. Və atanın deməli həmin uşaq özü istəyərsə edər, istəməzsə etməz. Və bu yaşlarda gəlib demək ki, övladımdan imtina edirəm, yoxdur. Heç kiçik yaşlarda da yoxdur. Hətta belə uşaq olduğu dövrdə də ata uşağa münasibətdə öz hüququndan imtina etmək hüququ yoxdur. Ancaq digər valideyn yetkinlik yaşına çatmayan övladına münasibətdə digər valideyn hüququnu məhrum edə bilər. Valideynlik hüquqlarının məhdudlaşdırılmasının hansı hüquqi nəticələri var və sonradan bu hüquqları bərpa etmək mümkündürmü? Bəli, biraz öncə qeyd etdim ki, məhdudlaşdırılmış hüquq sonradan bərpa oluna bilər. Yəni yaranmış təhlükə aradan qalxdıqda, ata xəstə idisə sağaldıqda, yoxucu xəstə idisə keçdi getdikdə və yaxud atanın psixoloji durumu düzəldikdə, yəni təhlükə aradan qaldırıldıqda, bəli, məhdudlaşdırma o mət adından bəlli oldu ki, məhdudlaşdırma bərpa olunur və normal hüquqa yenidən qayıtmaq olur. Lakin 6 ay müddətində bərpa olunmadığı halda hüquq verir ki, digər tərəfə onu məhrum etməsi ilə bağlı məhkəmə müraciət etsin. Əgər sübut etməlidir ki, bu xəstəlik sağalmayandır, düzəlməyəndir, təhlükə aradan qaldırılmayacaqdır və gələcəkdə bu təhlükə övlada qarşı, uşağa qarşı daha da ciddiləşər, bu halda bəli, mümkündür. Aradan qaldırılması və yenidən hüquqlarının bərpa edilməsi. Məhkəmə təcrübəsində bilirik ki, çox vaxt övladları, uşaqları ananın himayəsində saxlayırlar. Birinci sualım ünsiyyət hüququ ilə bağlı olacaq. Kimdə qalırsa valideyn artıq anada, atada qalırsa qarşı tərəfin hüquqlarının ünsiyyətlə bağlı. Və ümumiyyətlə məhkəmə bu məsələləri necə araşdırır? Kimdə qalsın? Anada yoxsa atada uşaq? Hər iki tərəfin iddiası varsa ki, yəni hər iki tərəf istəyirsə ki, uşaq onunla qalsın.
Aydındır. Nikahın pozulması hallarında uşaq deməli nikahın pozulmasına, uşağın kimin himayəsində qalması məsələsinə mütləq baxılır. Və bu baxıldıqda uşaqların yaşı nəzərə alınır. Bilirsiniz ki, artıq 2-7 yaşından uşağın deməli ananı ilə üzr istəyirəm, uşağın 7 yaşında artıq fikri məhkəmədə dinlənilir və uşağın seçim hüququ nəzərə alınır. Əvvəl 10 yaş idi, indi 7 yaşa endirilib. Və uşaqların bu günləri praktikada belə bir hal var ki, bir uşaq məsəl üçün 4 yaşındadır, digər uşaq 8 yaşındadır. Yəni birinin hüququ var ki, məhkəmədə eyni zamanda komissiyada öz fikrini bildirsin. Digərinin hüququ yoxdursa bir mənalı anaya verirlər, çünki az yaşlıdır. Daha çox anaya bağlılığını təsbit edəcək halları üstünlük götürərək onu edirlər. Və hətta belə olur ki, uşaq gəlib desə ki, mən atamı istəyirəm 7-8 yaşında. Çox hallarda onu yenidən anaya verirlər. Niyə? Çünki ki, uşağın bacı-qardaşın, qardaş-qardaşın, bacı-bacının bir-birindən ayrı yad şəxs kimi böyüməməsi nəticəsilə. Yenə də bu hallarda uşağın mənəfi ilə münasibət edirlər. Ola bilər ki, 8 yaşında uşaq fikrini tam irəli sürə bilməsin. Bu gün hesab etsin ki, 8 yaşında uşaq nə düşünmür? Hətta həmin atasını istə bilər. Ola bilər ki, ananın sözləri ataya qarşı çıxsın, atanın sözləri anaya qarşı çıxsın. O hallarda çalışırlar ki, uşaq digər bacı-qardaşından kənar düşməsin, yad insan kimi böyüməsin hallarında anaya verirlər. Amma hər iki uşağın dindirmə yaşı olanda uşaqlara münasibətdə fikirləri nəzərə alınır və seçim hüquqları üstünlük götürülür. Və hətta deyim ki, sizə məhkəmələrdə ananı istəyirsən, atanı istəyirsən deyə belə konkret sual vermirlər. Hakimlər çox həssas yanaşırlar bu məsələyə. Uşağın dindirmə anında, uşağın danışılan anında, uşaqla münasibətdə, ünsiyyətdə o dərəcədə səmimi, o dərəcədə belə deyək, bəsit dildə danışırlar ki, uşaq həqiqətən də o zaten məhkəmənin binası, inzibati binası, o stres ona kifayət edir. Heç olmasa o stresi aradan qaldırılmaq üçün səmimi münasibət yaradılır və düşünürəm ki, bu çox yaxşı yanaşmadır. Son dönəm ümumiyyətlə bir çox seminarlar, təlimlər, uşaqla bağlı, hüquqlarla bağlı keçirilən təlimlərin bugünkü dönəmdə həm vəkillərə, həm hakimlərə böyük bir vəzifə qoyur ki, uşaqla bağlı münasibətlərdə, uşaqla bağlı iddialarda həssaslıqla, diqqətlə yanaşmaq lazımdır. Və uşaqların seçimi kimədirsə ona verirlər. Əslində belə deyək, çox hallarda anaya münasibətdə verirlər. Dediyim kimi, bu sadəcə şərt olaraq deyil ki, illa ki, ananın yanında qalmalı. Sadəcə uşağın münasibətdə ki, uşaq ananın həqiqətən az yaşlı olduqda, 7 yaşını çatmayanda məsələn, uşaq anaya daha çox bağlı olur. Ona münasibətdə bu cür qərarlar daha tez-tez çıxarılmasına rast gəlmiş oluruq. Kərim xanım, çox sağ olun. Dəvətimizi qəbul edib gəldiyiniz üçün. Mən sizə təşəkkür edirəm. Mən də çox xoş oldu.